Realdasız ölkə ərazisində iyun ayının 21-dən etibarən artıq anomal istilər hökm sürür və həqiqətən artıq günün altında gəzmək müşkülə çevrilib. Elə Dövlət Əmək Müfəttişliyi də bununla bağlı xəbərdarlıq etdi işə götürənlərə ki, hansı ki burada daha çox açıq havada işləyənlər nəzərə alınmalıdır və biz də bununla əlaqələr Milli Hidrometeorologiya Xidmətinə gəlmişik. Efirdən əvvəl Gülşad xanımla söhbətimdən aydın oldu ki, bu gün rekord göstərici qeydə alınmalıdır. Elə daha ətraflı məlumatı da Milli Hidrometeorologiya Xidmətinin rəisi proqnozlar bürosu direktoru Gülşad Məmmədovdan alacağıq. Xoş gördük Gülşad xanım. Salam, xoş gördük. Gülşad xanım, ölkədə anomal istilər davam edir. Bu nə qədər müddət davam edəcək? Bu barədə ətraflı məlumat verərdiniz. Bəli, çox doğru qeyd elədiniz. Artıq bir neçə gündür ki, ölkə ərazisində anomal isti hava şəraiti müşahidə olunur. Cənub şərqdən hərəkət edən isti və quru soyuq isti hava dalğaları ölkə ərazisinə daxil olmuşdur və bu nəticəsində artıq bir neçə gündür ki, regionumuzda paytaxt dərəcəli bölgələrdə anomal günəşli hava şəraiti müşahidə olunur. Və havanın maksimal temperaturu artıq paytaxtda 38 dərəcə idi ki, bölgələrdə isə 41 dərəcə isti müşahidə olunur. Aks tərəfdə deməli 41 dərəcə isti müşahidə olunmuşdu ki, bu da 2018-ci ildə olan rekord göstəricinin təkrarlanmasıdır. Və yaxın günlərdə də, eləcə də bugün və yaxın günlərdə də paytaxtda hava şəraitinin 39 dərəcəlik isti, bəzi yerlərdə 41 dərəcəlik, Aran rayonlarında 36-41, bəzi yerlərdə isə 42-44 dərəcəlik yüksələcəyi gözlənilir. Aha, Gülşad xan, bəs bu anomal istilər bu yay fəsli üçün nə dərəcədə xarakterikdir? Bəli, biz əvvəlki illərə də nəzər salsaq, 1996-cı il Bakıda havanın maksimal temperaturu 40 dərəcəlik, 2020-ci ildə isə iyunun 3-də Bakıda rekord göstərici 40,14 dərəcə müşahidə olunmuşdur, qeydə alınmışdır. Yəni, bölgələrdə də havanın temperaturu 41 dərəcəlik olmuşdur. Qeydiyimiz kimi, Axtafada artıq 41 dərəcə temperaturun təkrarlanması rekord göstərici təzələnmişdir. Ha, bəs dəniz suyunun hərarəti hazırda bu anomal istilərə əlaqədar hansı yerdədir, hansı səviyyədədir? Bəli, qeyd etdiyimiz kimi paytaxtda havanın temperaturunun 39 dərəcəlik isti, Bakı şəhərinin bəzi yerlərində isə temperaturun 41-42 dərəcə yüksələcəyi proqnozlaşdırılır. Bununla əlaqədar Abşeron çimərliklərində dəniz suyunun hərarəti 26-27 dərəcə isti olacaq. Və qeyd etdiyimiz kimi artıq belə hava şəraiti meteoroloji insanlara da öz təsirini göstərəcək ki, artıq Abşeron yarımadasında sakit hava şəraiti, günün bəzi saatlarında durğun hava şəraiti, zəif küləklərin üstünlüyü meteosəs insanlara öz təsirini göstərəcək. Yəni, onlar üçün əlverişsiz hava şəraiti kimi qiymətləndirilir və açıq havada bir qədər kölgəli yerlərdən istifadə etmək məsləhətlidir. Çox sağ olun, təşəkkür edirəm. Bəli, qeyd edim ki, müsahibim proqnozlar bürosunun direktoru Gülşad Məmmədova idi. Biz onunla ölkədə hökm sürən anomal istilər müzakirə etdik və qeyd edim ki, anomal istilər bu həftənin sonuna dək davam edəcək. Mənim çatdıracaqlarım bu qədər. Sizsə ölkədə və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə, mütləq şəkildə Real TV-nin efirini izləməkdə qalın.